Akşamımız xeyir olsun. Belə bir çeşkə yaxınlaşıb yazımıza. C-Class dizel 646 motor. İli 2008 maşın ideal vəziyyətdədir. Bir dənə arxa sağ qapısında kraska var. Qalan bütün detalları bez kraskadır. Qeyd etdiyim kimi 646 motor. Adaptiv faralar, salonu, dəri salon ideal vəziyyətdə. Maşın heç bir qəpik belə problemi yoxdur. Təkərləridir. Təzə avtomat karotka, salondakı gördüyünüz kimi, gül kimi. Deməli, maşının qiyməti 17.500 manat təcili satılır və ofis haqqı. Əlaqə nömrəsi səhifəmizdə qeyd olunub. Əlaqə saxlayıb, gəlib maşına baxa bilərsiniz.